Gəncədə karantin rejimini pozan kafe aşkarlanıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə şəhərindəki regional qrupundan verilən məlumata görə, şəhər baş polis idarəsinin əməkdaşları əməliyyat tədbiri zamanı Kəpəz rayonu ərazisində gizli fəaliyyət göstərən kafe aşkarlayarkən, obyektin sahibi Elmar Tanrıverdiyevlə bərabər 12 nəfər müştərini də saxlayıb. Əməliyyat tədbiri zamanı müştərilərdən biri Ələkbər Hüseynovun üzərində qanunsuz olaraq narkotik vasitə də aşkar edilib. Çəkisi 3 qramdan çox olan narkotik vasitənin tiryək olduğu müəyyən edilib. Faktla bağlı araşdırmalara başlanılıb.